Bəzilərinin işləmi yer çəlləsi Kompüter səsi ilə insanın səsi Eyni deyil, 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 eyni deyil Eyni deyil, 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 eyni deyil Mırt olubdu yastan alla gəlməyi Qaqaşlar uydurub tutub gülməyi Deyir bu mərhum kimisinin ölməyi İtki deyil, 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 itki deyil İtki deyil, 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 itki deyil Qayı saxladı 50 manat dizərmən Pulun var sürürsən hər şey rəğmən Sən necə sum qayıtdı sanki nömrən 50 deyil, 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 50 deyil 50 deyil, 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 50 deyil Forsanır kredit maşında Elə bil tempatli yıbdı başında Çirpi deyil, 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 çirpi deyil Çirpi deyil, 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 çirpi deyil Basa basa avtobus görəndə girirsən Qolunda tərləriyi bildirirsən Hələ eyləb qıza da sual verirsən İsti deyil, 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 isti deyil İsti deyil, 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 isti deyil Avara həyat sürmə öncədən dedim Səbəb budur xətri bir çox istədim Belə baxıram sənin axırın yetim Bəlli deyil, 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 bəlli deyil Bəlli deyil, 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 bəlli deyil Bunlar səhifədir, bu dəqiqə WhatsApp amma bir nömrədir Facebookda çapalan adam xəstədir Vəhşi deyil, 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 vəhşi deyil Vəhşi deyil, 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 vəhşi deyil Sürdüyün Prioranın var yeri Sən qabaqda qızları yatdın geri Yetim 5-6 balan var heç biri Rəsmi deyil, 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 rəsmi deyil Rəsmi deyil, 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 rəsmi deyil Yaxşı qardaşlarla qurmuşuq təmas Hər kəsin xarakteri var özünə xas Bizə görə qərdəşlik əsasdır əsas Dengi deyil, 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 dengi deyil Dengi deyil, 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 dengi deyil Sumqayı tac etməyə razılaşdıq Qız yanaşdı taksidi biz yanaşdıq Taksi deyil, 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 taksi deyil Taksi deyil, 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 taksi deyil İzah edirəm deyil, spirtli məhsul İçib qaladlanırsam vəziyyət bu Mənəm ələ başa düşmüyür ki, red bu İçki deyil, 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 içki deyil İçki deyil, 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 içki deyil Geyimlə ölçülməyir heç bir şeyim Bilən bilir bilməyən də mən deyil Xalıqlı zövqüncə geydiyin geyim Mənfi deyil, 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 mənfi deyil Mənfi deyil, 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 mənfi deyil Görüşdüm biri ilə səy qızı səydi Dəqiqədə bir dönər dükanına dəydi Özüm ölüm sənin ki dönər iməkdi Sevici deyil, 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 sevici deyil Sevici deyil, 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 sevici deyil Uzanmısan Barbadosda limanda Yenə də gənəlmisən güllü tumanda Corab bu bir yanda, mayka bu yanda Sərgi deyil, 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 sərgi deyil Sərgi deyil, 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 sərgi deyil Mahniyə səs ver 150-di sürət Başa düşən insan başa düşsə əlbət Zarafat yana yazdığımız bu söhbət Ciddi deyil, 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 ciddi deyil Ciddi deyil, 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 ciddi deyil Mazgı, mazgı Mazgı deyil, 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 mazgı deyil Qayı saxladı 50 manat dizərmən Qolun var sürürsən hər şey rəhmən Sən necəsin qayıtdı sanki nömrən 50 deyil, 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 50 deyil 50 deyil, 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 50 deyil Çirpi deyil, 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 çirpi deyil Çirpi deyil, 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 çirpi deyil
gören de gelirsen, kolun da terle bir bildirirsen, hele eğilip kıza da sual verirsen.